Azərbaycanın energetika naziri Natiq Əliyevin ölümündən bir il keçdi. Biz onu efirdən həmişə Natiq kimi tanımışdıq. Xüsusilə Xəzər dənizi, neft, energetika məsələlərində həqiqətən yaxşı Natiq idi. Üzündə qəribə təbəssüm olardı. Quru dövlət məmuru təəssüratı bağışlamazdı. Olduqca gümrah, sağlam görünərdi. Ötən il iyunun 3-də isə məlum oldu ki, Natiq Əliyev ürəyində baş qaldıran problemlərlə bağlı Mərkəzi Neftçilər Xəstəxanasına yerləşdirilib. Müayinə zamanı Natiq Əliyevin ürək aortasında tıxanma kəskinləşmiş və ürəyinin fəaliyyəti təxminən 3 dəqiqə dayanmışdı. Buna baxmayaraq, həkimlər ürəyin fəaliyyətini bərpa etmiş, Natiq Əliyev əməliyyat olunmuş və ürəyinin damarlarına 4 stent qoyulmuşdu. Görülən tədbirlərə baxmayaraq, vəziyyəti yenidən ağırlaşmış və o, axşam saatlarında özəl təyyarə ilə Türkiyənin İstanbul şəhərinə aparılmışdı. Lakin düz deyiblər, əcəldən qaçmaq olmazmış. Natiq Əliyev iyunun 8-i axşam saatlarında müalicə olunduğu xəstəxanada 69 yaşında vəfat etdi.